İndi də bu qəhibənin balası ağzına alan təzəcə arvad alıbdı. Arvadla evlənənə qədər arvadınla evlənənə qədər, daha doğrusu ona, bu nişanlısına, bizdə vilayətin qohumudur, deputatın qızıdır ya qardaşı qızıdır bunun arvadı. Bunun arvadına girən mıxları ucuca qoysaydın, bəlkə də Azərbaycan xəritəsini iki dəfə fırlanardı. Bu yumurta yeməkdən, pomidor yumurta yeməkdən, bu anasının ağzına verdiyim, bu arvadının ağzına verdiyim gədə, bunu sevənin ana bağışına soxum mən. Bunun partiyasında olan ana bağışına soxum mən. Mən qabil sevənlər bunun partiyasında olanın da, bunun yanında olanın da, bunu dəstəkləyənin də anasına, bağışına qabil sevənlər soxsun. Bu anası bağışçı qəhibə. İndi pomidor yumurta yeyir ki, yəni bax mən partiya rəhbəriyəm. Çörək, soğan, bir de pomidor yumurta yeyirəm. Yəni belə xalq, yəni kavaf yemək istəmirəm. Bax mən yumurta yeyirəm. Bax hələ günorta yeməyində mən yumurta yeyirəm. Sən mənim spermamı yiyəsən, göt oğlu. Bax yumurta yeyirəm bax. Bax yumurta yeyirəm. Bunu sevənin anasının əmcəyinə eşşək yeritsin. Ha bu qəhribə doğruyu, bunu ağzına alan doğru bunu. Onun arvadını, o təzə olan arvadına hər bir dəfə düzəməli yatağa girmiyor. Bak. Onunla mən yatağa girəcəm o təzə arvadınla bunu. Narahat ol. Təzə arvadınla bunu yatağa mən girəcəm. Bak qəhbənin balası təbliğ eləyir ki, mən parti rəhbəriyəm, bak yumurta yeyirəm, siz də yumurta yeyin. Sən mənim arvadımla, arvadınla, bu oğraş arvadınla, mənim mıxımı, bir də mənim izləyicilərimin mıxını yiyəcəksən, Tural Abbaslı. Oğraş, buna bak. Mən sən arvadı dincətməyin yolunu bilirəm. Sənin arvadının mıxım ağzından çıxartmayacağım ay oğraş. Sənin arvadının ağzından çıxartmayacağım. Sən səbr elə. Ki xalqa göstərir ki özə paylaşı var. Mən bak partiya rəhbəri, mən yumurta yiyirəm. Gedin sizə yumurta yiyin. Ona görə çəkib bu qəhəbənin balası. Hə, keçək burada.